Hoş gördük aziz izleyiciler. 24 dakikalık programımızda yine de sizindeyiz. Bugün son günler aslında ülke gündemini zehd eden çok önemli bir meseleyle bağlı söhbət edeceğiz. 8 Mart'ta Bakı küçelerinde hanımların aksiyasından sonra cemiyette farklı bir qütüfləşmənin şahidi olduq. Elə həmin o qütüfləşmənin problemlerini həll etməkdən ötürü bugünkü verişimizə değerli yazarımız Aysel xanım Əzadəni dəvət etmiş. Aysel xanım, hoş gördük. Hoş gördük Rifət bəy. Çox şadam ki sizin verilişdəyəm. Çox sağ olun, minnətdaram. Aysel xanım, təbii ki bu məsələ ilə bağlı, yəni 8 Mart'daki o olaylarla bağlı cəmiyyətdə fikirlər bir mənalı deyildi. Bəli. Gəlin öncə 8 Mart'da baş verən hadisələrə qısa bir ekskursiya edək. Ondan sonra məsələnin mahiyyətinə keçək. Feminizm nə deməkdir? Feminizmi Azərbaycanda necə dərk edirlər? Ölkədə qadın zorakılığı var mı? Varsa hansı həddədir? Onu həll etməkdən ötürü hansı dönəmləri keçməliyik, hansı bariyerləri aşmalıyıq? Bütün bu suallarla bağlı mən istəyərdim ki, təxminən 20-22 dəqiqə ərzində sizin fikirlərinizi eşidəcəyik və bizim sorğumuz da var, həm video sorğumuz var, həm də internet sorğumuz, onu da sizinlə dəyərləndirəcəyik. Buyurun. Feminizm nədir sualına cavab verir? Öncə 8 Mart'da baş verən olaylara bir kiçik ekskursiya edəyək, bir neçə dəqiqədə sonra feminizmin mahiyyətinə keçək. 8 Mart'da baş verən aksiya qadınların bir üsyanıydı deyək, kiçik üsyanı, kiçik bir tədbiri. Və bu dünyanın hər yerində, bütün ölkələrdə olur. Həmin gün Türkiyənin mərkəzində, Taksim küçəsində çox böyük bir yürüş oldu, çox böyük bir iş. Mənim çox hörmət edeyim Türkiyədə çox ziyalı, hörmətli qadınlardan biri. Gül Turan xanım, o həm də Türkiyə Avropa Hərəkatının rəhbəridir. Öz Facebook səhifəsində bu videonu çəkib, uzun bir yoldu, qadın yürüşüdür. Orada kişilər də iştirak edir. Uzaqdan, öz pəncərəsindən, yuxarıdan çəkib paylaşmışdı ki, gənc xanımların öz haqları uğrunda yürüyüşü məni çox duyğulandırdı. Göz yaşları içində izləyirəm. Aysel xanım, mən özünüz də etiraf etdiniz ki, bir qüsura görə onların zəhmətinin üzərinə getmək lazım. Amma qüsurdur. Gerçəkdən qüsurdur. Mən demirəm, bu yaxşıdır, ya pisdir. Mən bunu müzakirəsiz buraxıram. Çünki mənə görə... Bir nüansa diqqət etmək istəyirdim, yəni sözünün qüvvəti olaraq. Mən Azərbaycan 9 fevral seçki fiyaskosundan çıxmış bir durumdadır. Yəni, seçki ilə bağlı sizin də bir ziyalı mövqeyinizi izlədik, təqdir etdik. Həmin orada iştirak edənlərin içərisində seçkidə fəal olan qadınlar var idi, mövqe qoyan, mübarizə aparan insanlar var idi. Və təbii ki, orada olan qadınların heç birisi Azərbaycanda seçki rəzalətinə rəvaz verənlər deyildi. Yəqin, mənlə razı olarsınız. Əlbəttə. Və o seçki rəzalətinə qarşı çıxanlar idi. Təbii ki, qarşı tərəf üçün orada bir bəhanə tapıb, o bəhanənin üzərinə getmək bir fürsət oldu. Yəqin, məndən razılaşarsın. Bəli, və fürsəti məni ağrıdan... Mən də ona təəssüfləndim. Bəli, mən də ona təəssüfləndim ki, heyf oldu. Yəni, lap səhv edib. Bir qız, gənc bir qız, üsyankarlığını bu şəkildə ifadə edib, deyək ki, səhv edib. Eləmi? Biz bu səhvin üzərində bir cəmiyyət olaraq niyə bu qədər əlləşək ki? Axı, paraleldə orada bir gəncliyin sözünü demək, özünü ifadə etmək çabası var. Üstəlik, hər yerdə, hər ölkədə bilirsiniz, aksiyadan ümumiyyətlə qorxmaq, ehtiyat etmək yanlışdır mənə görə. Niyə? Çünki bütün problemlər danışılaraq çözülür. Bütün mövzular... Danışılaraq çözülür. Orada şuarlar var idi. Əliyev, biz ölürüksə, sən günahkar. Nə bilim, biz... Nə var burada? Yəni, bir ölkənin gənci öz rəhbərinə öz tutur. Uman yerdən küsərlər də. Yəni, evdə atadan küsəndə deyir ki, sən günahkar. Mənim, məsələn, qoymadım filan şey edim. Olur. Keçən 8 Mart'da da bir analoji bir aksiya olmuşdu. Bəli, və orada süpürgəçiləri göndərmişdilər. Nəyə ehtiyac var? Yəni, gerçəkdən üzücü aldı. Bu bayrama çevrilə bilərdi, Rüfət bəy. Biz hər sözə, bu söz var, mühafizə edək, o söz var, mühafizə edək, o konkret şüarı demir, amma
qarşı tərəfin, aksiyanı, aksiya istəməyən tərəfin, hökumətin gözündən baxanda deyirəm ki, aksiya oldu, aman Allah nəsə dəyişər, devrim olar, bu Əliyevin adını çəkiblər. Yəni, biraz relax olaq. Bütün cəmiyyətlərdə dəyişim, bütün cəmiyyətlərdə hökumətlə cəmiyyət arasında münasibətlərin sivil müstəvisi bu cür həll olunub. Bu aksiyalardan, bu tənqidlərdən sözünü ifadə etmək və qarşı tərəfdən bu ifadəyə münasibətdən yaranır sağlam cəmiyyət. Basmaqla, susturmaqla, aksiya olub gərginləşməklə. Yəni, polisləri çox gərgin görürdüm, ehtiyac yoxdur bütün bunlara. Bəyanatlarını oxuyub qızlar gedəcəkdilər. Aydın. Aysel xanım, mən əsas 8 mart aksiyasının üzərində bundan artıq dayanmaq istəmirəm. Çünki mahiyyəti izləyicilərimizə təqdim etməliyik. Orada aksiya keçirənlərin də mahiyyəti qadın hüquq bərabərliyindən, onun cəmiyyəti təqdim olunmasından irəli gəlirdi. Feminizm düşüncəsindən irəli gəlirdisə, bəs o feminizm düşüncəsi bizim cəmiyyətdə nə qədər anlaşılandı? Bir intellektual feminizmi dərk eləyə bilirik mi? Mən bunu Ziyalı Ayşə Ərzadədən işitmək istəyirəm. Rüfət bəy, insanlar fikirlərini eyni qaydada eyni cür ifadə eləmirlər. Düzdür, adam var, aqressiyasını çox sərt şəkildə ifadə eləyir, söhür-söhür. Adam var, aqressiyasını mədəni ifadə eləyir, argumentlər tapmağa çalışır. Adam var, susur, ağlayır, söz tapmır ona qarşı, hücuma qarşı, ağlayır. Adam var, dalaşır, deyir, gedək, döyüşək, duelə çağırır. Hərə bir cür ifadə edir. Feminizm də bir cərəyan kimi bir xətdir. Qadınların hüquq bərabərliyi, kişilərin hüquq bərabərliyi üzərində qurulmuş bir xətdir. Qadınların içində səsinin batırıldığına aqressiv münasibət sərgiləyən də var. Buna radikal feministlər deyirlər. Onlar kişiyə qarşı aqressiyanı, yəni kişinin onda yaratdığı aqressiyanı ki, siz əsrlər boyu bizi təzyiqdə saxlamışsınız, siz bizə qarşı diskriminasiya etmişsiniz ki, bu faktdır. Onda bu aqressiya əks aqressiya yaranır. O radikal ifadə edir özünü. Orada çılpaq aksiya da olur, orada bax belə şuar da olur, protest şuarı olur. Dağıdıcı şuar olur bəzən. Bəs konstruktiv deyil. Radikal feminizm konstruktiv deyil. Bu radikal feminizm bir qoldur. Özünü bu cür ifadə edənlərin tərzidir. Bir də liberal feministlər var. Onlar isə yalnız qadın haqları üzərində və argumentlərlə danışırlar. Onlar kişi cinsini dışlamırlar. Qadının dominantlığın tərəfində deyirlər. Onlar aqressiya özləri qarşıdırlar. Deyirlər ki, gəlin biz harmoniyada, qadın-kişi bərabərliyində cəmiyyətimizi idarə eləyək, yaşayaq, heç kim heç kimin həyatına qarışmasın, incitməsin, diskriminasiya məruz qoymasın. Bu qədər sadədir və liberal feministlər kifayət qədər çox iş görür feminizmin yayılmasında, ümumiyyətlə terminləşməsində, ədəbiyyata, mədəniyyətə, siyasiyyata, sosial həyata keçməsində. Çünki onların mübarizəsi intellektual mübarizə olub. Mən demirəm, radikalların içində intellektuallar yoxdur, var. Amma daha çox onlar yazıb, araşdırıb, çıxışlar eləyib, fundamental... bəli, konferanslarda çıxışlar eləyiblər, təşkilatlar yaradıblar, onlar təhsillə bağlı xeyriyyəçi cəmiyyətlər qurublar, çox fundamental işlər aparıblar. Eyni zamanda əlbəttə aksiyalar da olub. Və bir çox, yəni, məsələn, ekofeministlər var, onlar həm də təbiətin, yaşıllığın qorunmasını tərəfdarlar. Müxtəlif qolları var feminizmin. Biz insanlıq olaraq daha çox, harada biraz qışqırıqçılıq var, hayküy var, onu görürük və bütün ölçü parametrlərini ona uyğun qəbul edirik. Mən feminizmlə maraqlandıqdan sonra bu əsl İslam deyil, savunmasını anladım. Müsəlmanların və dindarların. Çünki radikal İslama baxan və ondan qorxub İslamı dışlayan adamlar bu əsl İslam deyil bəraətindən üzə qalırlar. Çünki bu dinin nəzəriyyəsinin içində onu həqiqətən
layal, normal, həyat tərzi kimi yaşayan, onu qəbul, onu dəyərlər sistemi kimi qəbul edən adamlar var və onlara təsir eləyir, onlar inciyirlər. Necə ki, mən feminizmi aşağılayanda inciyirəm. Mən onları bu araşdırmalarımdan sonra daha yaxşı anladım. Çünki hər bir nəzəriyyənin harasındansa tutub onu radikalizmə, onu terrorizmə sürükləmək olar. Sosializm yarananda Marks tamam başqa ideyaların çıxmış edilmiş. Amma repressiya gətirib çıxartdı bu. Kütləvi inteligentlərin məhvinə, repressiyaların ölümünə səbəb olan bir ideya deyildi, amma ona çevrildi. Və sosializm deyəndə insanlar qorxmağa başladılar. Hər bir ideyanı aparıb harasa terrora, hansı dağıdıcılığa aparmaq olar. Amma bu demək deyil ki, bu teoriyanın məqsədi dağıdıcılıqdır. Mən bunu demək istəyirəm. Aydındır. Və buna görə də Azərbaycanda feminizm deyəndə biraz dışlanma var, biraz qorxu var. İki, o fobiya var. Ayaman dəlilər gəlir, çılpaq qızlar gəlir, əxlaqsızlıq yayılacaq, belə bir şey yox. O feminlər, o Ukrayna feminləri gəlir göz önünə. Hətta Ukrayna feminləri də çox ciddi işlər görmüş adamlardır. Onların sadəcə çılpaq aksiyaları onların işlərini biraz arxa plana atdı. Yəni, əslində onların Putinə qarşı mübarizəsi analogsuz bir mübarizədir. Bəli, çox ciddi. Onlar, bəli, diktatura ilə mübarizə, Ukraynanın suverenliyi, azadlığı, ərazi bütövlüyü, hər şeyi mövzu seçmişdilər. Onlar hətta İslamı terrorizmə çəkən tərəflərlə mübarizə aparırdılar. Çox maraqlı işlər, amma soyunduqları üçün və insanlar əksəriyyəti dünya insanı. Mühafizəkar cəmiyyətlər onu qəbul edir. Bəli, mühafizəkar, Ukrayna mühafizəkar cəmiyyət deyil. Amma ümumiyyətlə dünya insanı düşünür ki, soyunmaq lazım deyil. Bir sözü demək istəyirsənsə, soyunmağa ehtiyac yoxdur. Bəli. Sözü deyil. Və haqsız da deyil heç kim bunda. Yəni, niyə soyunaq? Əgər dünyanın yanaşması odursa, onda bizim Azərbaycan cəmiyyətində də o soyunma və yaxud da ki, o çılpaq ifadələri əks etdirən tabloya münasibəti də bu şəkildə anladım. Çünki cəmiyyət də marifsizdir də bu yöndə. Mən cəmiyyətin təpkisini, cəmiyyətin əsəbini çox yaxşı anlayıram. Doğru. Çünki onun bir stereotipləri var. Amma səbəbini də anlayıram. Cəmiyyət illərdir ölkəsində əxlaqsızlığın, dərəbəyliyin, qanunsuzluğun, haqsızlığın olduğunu görür və bunun səbəbini axtarır. Bu nədən qaynaqlanır? Niyə efirə, məsələn, intellektual qadınlar, intellektual kişilər yox, Einstein, Yoxstein deyən adamlar dəvət olunur? Cəmiyyət şokdadır ki, yəni necə oldu ki, biz gəlib bu yerə çıxdıq? Axı biz müstəqilliyimizi bunun uğruna qazanmamışdıq, biz şəhidlər xiyabanını bunun üçün yaratmamışıq. Ona elə gəlir ki, azadlıq o adamlarla asosiasiya olunurdu ya, elə bilir ki, odur, səbəb axtarır və birdən bir qız plakat qaldırır. Cəmiyyət dərhal istiqamətini yönəldir o qızın plakatına. Və bütün səbəbi onda görür. Bütün bu xaotikliyin, anarxiyanın, mən əxlaqsızlıq deyəndə kiminsə özəl həyatını əsla nəzərdə tutmuram. Aydın da, ictimai problemlərdən mənim üçün əxlaqsızlıq seçki pornoqrafiyasından söhbət edir. Bəli, mənə seçki pornoqrafiyası. O nə idi? Bəli. Məhz sistemsizlikdən, mən senzura əleyhidarıyam, mən senzura tərəfdarı deyiləm, mən profesionalların öz yerində olmasının tərəfdarıyam. Olmayanda, profesionallar öz yerində olmayanda cəmiyyətdə əlbəttə qarışıqlıq yaranır, qorxu yaranır. Biz hara gedirik? Bizim axırımız nə olacaq? Bu sual qarşısında insanlar düşünürlər. O pankartı görür, deyir, mənim qızım görər, gedər, mənim qızım deyil. Bəli, o fobiya var. O fobiya var cəmiyyətdə. Bu fobiya olmaması üçün o qızın pankartının qarşısını almaq məncə ən axırıncı məsələdir. Biz ona qədər bir sistematik cəmiyyət qurmalıyıq. Amma o pankarta qədər də mərhələli şuarların ona qədər açılması doğru deyildirmi? Birdən-birə onu açmaqla məsələ fərqli yönəldir. O, bilirsiniz, mən demirəm doğrudur və deyil. Mən ümumiyyətlə bunu bizim mövzumuz hesab etmirəm. Doğru. Mən düşünürəm ki, baxın, Fransa inqilabı təkcə Fransa yox. Bütün Avropaya və bütün dünyaya təsir etmiş inqilabdır. Sonralar ölkələrində dəyişiklik etmək istəyən, inqilab etmək istəyən, sistemlərini dəyişmək istəyən bütün dövlətlər oradakı prosesləri izləyib nöqtə vergülünə qədər təkrar. Siz Avropanın, dünyanın taleyini dəyişdi. Fransa inqilabının Fransanın taleyində dəyişdiyi bir neçə detal var. Ən vacibi isə
Fransa xalqının vahid fransız xalqı ideyası ətrafında birləşməsi idi. Millətləşmənin... Bəli, çünki ona qədər bəli. Fransızlar fransız sayılmırdılar. Orleanlı, Parisli, belə deyirlər, necə biz bir-birimizə gəl-gəl. Biz bugün onu yaşayırıq, bəli. Biz o əsrdə qalmışıq. Fransız ziyalıları xaricdə təhsil alıb gəlirdilər, öz dillərini bilmirdilər. Xalqın dilini işidəndə kiçədə deyirdilər, mən bu dili başa düşmürəm. Və bu, Fransada bütövləşməyin ən böyük maniyəsi idi. Millətləşmə yox idi, Fransız xalqı vahid yox idi deyə. Fransada çox ciddi dərəbəlik, bir-birini dışlamaq, həyəcan, aşağılamaq, bir-birinin üstünə hücum çəkmək, jirondistlərlə yakobistlərin arasında çox qırğınlar gedirdi, edamlar, ölkə qarışıq durumdaydı, toparlamaq üçün ölkəni. Vahid fransız ideyasını ortaya qoydular, millətçilik ideyasını ortaya və dəyərlər sistemi yazdılar. Nə idi bu? Ölkə ilə bağlı, fransız olması ilə bağlı, məktəblərdə, universitetlərdə, ailələrdə, cəmiyyətdə ciddi təbliğat getməyə başladı, toparlamağa başladılar. Bu xaosun qarşısı bu şəkildə alınır. Hər şeyi rəflərə düzməyə başladılar. Dəyərlər sistemi formalaşdı, ideologiya ortaya çıxdı. Bizim ideoloji problemimiz var. Ona görə mən düşünürəm ki, biz bunun həllini hansısa pankartı dışlamaqla yox, ölkədəki siyasi, ictimai fikir liderlərinin bir arada davamlı təbliğat işi ətrafında birləşməsi ilə həll edə bilərik. Aynen. Siyasi liderlər var, marifçilər var, ictimai liderlər var. Onlar bir-biri ilə rəqabətdədirlər deyə. Onlar kimsə söyəndə, kimsə dalaşanda buna sevinirlər. Ha. Ki, mənim rəqibimi da söyür. Fikirləşmirlər ki, bu söyüş ənənəyə çevrilir və həmin rəqibin də tərəfdarları sənə qarşı və bütün xalq başlayır bu ənənəni vərdişə çevirməyə və hamı bir-birini söyür və ortada bax, belə bir ağrılı, belə bir başı ayağı bilinməyən proses yer alır. Və bu vəziyyətdə Rüfət bəy, kənar hər hansısa bir güc Azərbaycanı istəməyən, Azərbaycanda idarəçiyə çevirmək istəyən güc bu xaosdan çox hiləcə, gərcəsinə istifadə edib bütün o xaosu öz arxası içə apara bilər. Aydın. Aysel xanım, bizim iki sorğumuz var, gördükün əvvəlində də demişdim. Sorğu Azərbaycanda qadın zorakılığı var mı? Bizim əməkdaşlarımız Bakı küçələrində sorğu keçirirlər. Gəlin onu izləyək. İzləyək. Sonra söhbətimizi davam etdirək. Çox az vaxtımız qaldı təəssüf ki. Hiç şiddətə maruz qaldınız mı? Qalmışam. Keçmiş həyat yoldaşım tərəfindən. Nə qibə işlər geçirdiniz? İşgəncələr. İşgəncə. Peki, siz qarşılıq verdiniz mi? Vermişəm, məhkəməyə vermişəm və ayrılmışam. Qaldım. Nə qibə işlər geçirdin? Bilməm. Dayaq mı yedin, öyle yoksa sözlə mi? Hepsindən sözlə, dayaq da öyle. Mən güclü bir xanımam, məruz qalmıram. Peki, çevrenizdeki insanların kaldığını gördünüz mü? Yok, çevremdeki insanlar çok iyi, güzel. Ne bileyim, böyle de. Çevrenizde şiddete maruz kalmış bir insan yok mu ya da gördünüz falan? Olur bazı insanlar, ancak böyle elelerine hele yoktu. Danışmamışlar, ben görmemişim bile. Yok. Peki, çevrenizde kalan oldu mu? Oldu. Ne gibi hisler geçirdiniz? Ya da bir şey yaptınız mı? Pis, hiç ne yapmadım ama pis baktım. Neden peki müdahale etmediniz? Müdahale, başkasının ailesine karışmak istemedim sadece. Yani karışmak değil, en azından birinin şiddete maruz kalmamasını önlemek bence karışmak gibi bir şey olmuyor. Çünkü çoğu taraftan eliyle o karışanla. Ben ailemin karışma sen. Yəni, şiddət deyəndə şiddət bəzi insanlar üçün bir söz belə şiddətdir. Bəli, sözlə şiddətə məruz qaldığım vaxtlar olub. Nə hisslər keçirirsiniz peki? Şiddət ümumiyyətlə özündə kəlimə olaraq çox pis bir ifadədir, mən hesab edirəm. Şiddət görəndə istəyir sözlə, istəyir əməllə, əlbəttə ki, insan qarşılığını vermək istəyir şiddətin, düzdür. Amma mən hesab edirəm ki, ən əsas o şiddətə
cavab verməməkdir. Yəni bu hər halda şiddətə cavab vermək onu daha da böyüdür. O şiddətin yenidən təkrarlanmasına gətirib çıxara bilər. Pis hisslər keçirir. Yəni normal insan hansı hiss keçirə bilər şiddət gördüyü zaman? Yəni sessiz qaldığınızda təkrardan şiddətə məruz qalmıyor musunuz? Genelde hani öyle oluyor. Kadınlar sessiz kalıyor. Erkek onu güçsüz zanneder ve tekrardan şiddətə məruz qalır. Bəzən sırf siz qadının kişinin qadına yönəltdiyi şiddəti deyirsiniz, amma şiddət qadından qadına da ola bilər. Mən hər türlü şiddəti nəzərdə tuturam. Mən hesab bilirəm ki, hər halda insana cavab vermək lazımdır, amma eyni formada deyil. Yəni onun verdiyi şiddət formasında deyil. Yəni mən elə eləmirəm ən azından. Peki çevrenizdə belə çox şiddətə məruz qalan var mı? Mütləq var, hər zaman var. Adətən qadınlar şiddətə məruz qalanda onu dilə gətirmirlər. Bu çox normal bir şeydir. Yəni heç kəs qəbul etmir ki, o şiddətə məruz qalıb. Sorğunun nəticələrini əziz izləyicilərimiz sizə təqdim etdik. Bir də internet sorğumuz var. Hər ikisini sizə təqdim edəyək, sonra Aysel xanımla söhbətimizi yekunlaşdıracağıq. 8 martda Bakıda keçirilən aksiya əsasən bəzi şüarlara görə bir mənalı qarşılamadı. Verilişimizdə zaten bunu qeyd etmişdi. Ona görə kanalın çoxları ölkəmizdə qadına münasibətin səviyyəsini öyrənmək üçün belə bir sorğu keçirdik. Qadına qarşı zorakılığa münasibətiniz nədir? Yəni əslində bütün feminist hərəkatları da buna görə yaranıb. Qətiyyətlə pisləyirəm. Azərbaycan reallığında 53%. Azərbaycanda belə hal yoxdur deyən 4%. Bu hər ailənin özəl işidir 7%. İnsan haqları təmin olunsa belə problem olmaz 29%. Belə mövzularla maraqlanmıram 7%. Təxminən 7000-dən artıq deməli respondent iştirak edib. Mən burada yalnız insan haqları təmin olunsa belə problem olmaz. Yəni pisləyənlər çoxdur, amma burada bu bölümün üzərində dayanmaq istəyirəm. İnsan haqları təmin olunsa belə problem olmaz. Çünki mən yadımda da Güney Azərbaycanda da olarkən orada da feminist hərəkatları formalaşır. Hətta məndən Quzeydə feminist hərəkatının nümayəndələrini soruşanda ağlıma gələnləsiz oldunuz o zamanda. Bəli. Millət Güney Azərbaycanla Quzeyin təbii ki bununla bağlı fərqləri var. Kişili qadınlı bir mədəni əsarətdədir. Milli haqları tapdanır. Belə bir vəziyyətdə feminist hərəkatı nə dərəcədə real görünür? Bəlkə millət olaraq bu durumdan bərabər çıxmalıyıq. Ondan sonra mən ona görə dedim. Vahid fransız xalqı ideyası ona görə. Dəqiq. Ona görə mən də bunu sizə verirəm. Azərbaycana bir bu gün burdan mesaj verək. Nə etməliyik? Bəli, vahid azərbaycanlı, vahid Azərbaycan xalqı ideyası ətrafında çox ciddi işlər apara bilərik və bizim siyasi, ictimai, mədəni, marifçi bütün fikir liderlərini dəvət edirəm. Mütləq çıxışlarınızda, yazılarınızda, statuslarınızda bu mövqeyi ortaya qoyun, bu mövqeyi müdafiə edin. Yalnız öz mövqeyimiz, öz mənafiyimiz önəmli deyil. Bir ortaq mənafiyimiz olmalıdır. Mən bu boşluğu görürəm. Yəni, əslində, milli mənafiyədən söhbət gedir. Bəli, milli mənafiyədən söhbət gedir. Bütün bugün sivil toplumlar, sivil cəmiyyətlər, misal çəkdiyimiz qərb dünyası milli maraqlar üzərində dövlət qurub. Yalnız milli maraqlar. Ondan sonra yayılıb liberallıq, ondan sonra qlobalaşmanı dəstəkləyib, hər cür. Ondan sonra sən milli bünövrəvi möhkəm qoyandan sonra onun üzərində nə istəyirsən? Məsələn, bir binanın bünövrəsini möhkəm qoy, o binada istəyirsən at oyna, istəyirsən üç otağı birləşdir, böyük bir zal et. Nə istəyirsən et? Bünövrə möhkəm olmayandan sonra tərpənmək olmur. Adi bir titrəyiş, ani bir zəlzələ o binanı yerlə bir eləyir. Bünövrəmiz deyilsə, ortaq Azərbaycançılıq ideyasıdır. Yəni, ortaq Azərbaycanlı. Vətən. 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 Çox sağ olun, Aysel xanım. O qədər aktual və önəmli mövzudur ki, təəssüf ki, verilişin formatı belədir, bitirmək zorundayıq. Amma bu mövzuya yenə qayıdacaq. Elə əziz izləyicilərimizə də deyirəm ki, Aysel xanım, bir daha bu verilişimizə dəvət edirik, bu mövzunu davam etdirəcək. Çox sağ olun. Təşəkkürlər Aysel xanım. Bir daha nəzərinizə çatdırıram ki, verilişimizin, yəni 24 dəqiqəlik proqramımızın bugünkü qonağı tanınmış yazar Aysel Əlzadə idi. Sağ olun, sağlıqla qalın.